ليس كمثله شيء ليس كمثله شيء وهو السميع البصير. Selamun aleyküm ve rahmetullahi ve berekatuhu. Hem birinci olarak teşekkür ederim. Cezakallah hayran. Davet ettiğiniz için. İkinci de kardeşlerin yani bu ictimadan istifade edip bir faydanı yani hem tebarruk ederek Fatiha suresinin bereketiyle ve hem için Fatiha suresinde olan azametli bir faydanı hatırlatmak istiyorum. Bakın Fatiha suresi Allah Azze ve Celle yani Kur'an'ın tertip sırası ilə birinci surəsidir. Tərtibi ilə birinci, amma nazil olma cəhətdən birinci iqradır. Yəni, qələm surəsidir. Yəni, fikir verin, Fatiha surəsi, Fatiha surəsində 4 məqam var. 4 məqam. Birincisi həmd məqamı, ikincisi ibadət məqamı, üçüncüsü hidayət məqamı, dördüncüsü neymət məqamı. Hər İkinci neymət, hər ikinci məqam birinci məqamdan daha genişdir. Hər ikinci məqam birinci məqamdan daha genişdir. Yəni, nə deməkdir? Hər ibadət edən həmd edən olmur. Və hər həmd edən hidayətdə olmur. Və hər hidayətdə olan neymət verilmiş kəs olmur. Yəni, Fatiha surasında bunların dördü də xatırlanıb. Fikir verin, bu o qədər böyük bir neymətdir ki, Fatiha surası. Yəni, necə ki, hədislərin birində, səhih hədisdə gəlib ki, deyir, göydən bir qapı açıldı. Peyğəmbər sallallahu aleyhi ve sellem, Cibril aleyhisselamla yəni, dayananda bir yerdə, deyir, göydən bir qapı açıldı və oradan bir mələk gəldi. Dedi ki, ey Muhammed, iki dənə böyük nurla sevin, hansı ki, səndən qabaq heç bir Peyğəmbərə verilməmişdir. Onlardan biri, yəni, Fatiha surəsi, o birisi nədir qardaşlar? Kim deyər? Yox. Yox. Bəqərənin axırı hikayəsi. Bəqərənin əmənə rəsulü bimə unzilə iləyhim rabbi. Bu ikisi həqiqətən çox əzəmətli surələrdir. Ona görə Fatiha surəsi fikri əlhəmdlə başlayır, həmdlə. Fikir versə Quran-ı Kerimə hər surə həmdlə başlamır. Yəni o surələr ki, əlhəmdülilləhlə başlayıb, bil ki o surələrdə böyük faydalar var. Böyük faydalar var o surələrdə. Yəni, ona görə Fatiha surəsi də Ummul Quran sayılıb. Fatiha surəsinin adlarından Ummul Quran, Quranın anası, həmçinin Səb-ül Məsəni 7 təkrarlanan və həmçinin Fətihətül Kitəb. Nəyə görə Ummul Quran adlanıb Fatiha surəsi? Çünki um sözü elə bizim dilimizdə də var. Ana sözü bir şeyin əslinə deyirlər. İnsan anadan gəldiyi üçün ona görə bir şeyin əslinə, yəni nə deyirlər? Ana deyirlər. Ərəb nə deyir? Bizə deyirsən, bu ana liniyadır, ana xətti bu. Yəni, əsas xətti, orta xətti. Yəni, Fatiha surəsi də kitabın əsasıdır. Bütün kitab Fatiha surəsində cəm olub. Yəni, Quran-ı Kerim mövzuları üçdür. Tohid, əmirlər, qadağalar, üçüncü, hekayəl, qıssələr. Yəni, keçmiş ümmətlərdən qıssələr. İki versə, üçü də var Fatiha surəsində. Tohid, yəni, elə başdan ayağa tohid demək olar. Əlhəmdə Rabbil Aləmin. Həmçin İyyəkə nə'bud və s. Əmir qadağa hansıdır? Əmirlər, İyyəkə nə'bud və İyyəkə nəstəyin. Yəni, yalnız sənə ibadət edirik, yalnız sənə yardım istəyirik. İbadət nədir? Əmirlər qadağalardır. Hətta əməl ibadət olduğu kimi tərk də ibadətdir. Tərk də feildir. Bax, oruc tutanda sən nə inirsən? İmək tərk. Hayso. Bir şey eləyirsən, nəsə eləyirsən, eləmirsən də, tərk eləyirsən. Amma oruc nədir? Ən böyük əməllərdən. Deməli, tərk nədir? İbadətdir. Ona görə alimlər deyir ki, əgər sənin yanında bir nəfər boğulursa, suda boğulursa və sən deyir onu əli atıb rahat çıxara bilərsən, rahat köməkli çıxara bilər. Onu tərk eləyirsənsə, onu çıxarmırsansə, ölürsə sən qatil sayılırsan. Sən qatilsən, çünki sən öldürdün onu. Sən deyə bilməzsən ki, mən heç nə eləmədim ki, tərku fi'l. Tərk feildir. Ona görə yəni Fatiha surəsində yəni əzəmətli faydalar var. Həmçinin qissələr də var. Kimdir? İhtina sıratul müstaqim, sıratul ləzinə ənəmtə əleyhim, nemət verilmiş kəslər, hansı ki möminlər olub. Möminlər haqqında atıla kifayət qədər qissələr var Quran-ı Kərimdə. Və həmçinin qeyrül məğdubi əleyhim vəl-dəlin. Qeyrül məğdubi kimlərdir? Yahudilər. Vəl-dəlin azmışlar, nəsranilərdir. Və deməli həmd nədir? Həmd. Elhamd, yəni həmd sözü odur ki, yəni bax həmişə həmd çox eləyir. Yəni ən böyük zikirlərdən, ən uca zikirlərdəndir. Və həmişə ən fəzilətli duadır. Həmd. Həmdin mənası var.
Hem nedir? Hem dil mahmudil ma'bud bi sıfatil kemali ma'al muhabbeti ve ta'zim. Fikir ver, Allah'ı tarif olunanı, ma'budu, ibadet ettiğimiz hak ilahı olan Allah'ı severek, təzim ederek uca sıfatlarla vəsfləməkdir. Həm. Yani sen her defa hem deyəndə bu kadar uca sıfatlarla Allah'tan ne edirsən? Təzim edirsən. Gör, həm sözü nə qədər nədir? Yəni, fəzilətli bir kəlmədir. Və alimlər deyir ki, bütün isbat sifətləri həmdin içindədir. Və onun tadammununda, yəni dımnında da, məzmununda da inkar sifətləri var. Yəni, hansı ki onlar da Allahdan, yəni naqisli sifətləridir ki, Allahdan uzaqlaşdırırıq biz onları, nəf edirik. Lə təxuzuhu sinətun və lə nəum kimi. Yəni, Allahı nə mülkü tutar, nə də yuxu. Nəyə görə? Çünki həyatının kamil olmağına görə, qayyumiyyəsinin kamil olmağına görə. Yəni, ona görə, bax, həm sözünün özündən danışsaq, bəlkə də saatlar lazım bizə. Fikir ver, alimlər deyirlər ki, həm deyən insan, həm deyər, həm də sənə eləyər. Həmçin təmcid eləyər. Təmcid nədir? Allaha ucaldar. Bunlar hamısı elmə qayıdır. Bax, elm olanda insanda. Görsən, bir ibadət etsən, amma nə qədər savablar götürürsən. Bu da elm öyrənənlə elm öyrənməyənin fərqidir. Yəni, elm öyrənməyəndə əlhamdülillah deyir. Amma elhamdülillah deyir ki, bilir ki, belə bir dənə zikir var. O zikri mən eləyirəm. Amma elm öyrənən kəs bu qədər dəlalətləri, bu qədər yəni dəlilləri, yəni dəlalət etdiyi şeyləri bilir. Yəni onun məzmununda olan faydaları bilir. Elhamdülillah deyəndə gör nə qədər savablar gəlir ona. Və həmçinin elhamdu fi fil kəmmi sənau. Və diqqətli ol bu faydaya. Elhamdu fil kəmmi sənau. Və elhamdu fil fil keyfi təmcidu. Çoxlu həmd eləmək sənadır Allaha. Allaha tərifləməkdir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem davamiyyətli həmd edərdi. Gündə 100 dəfə həmd eləyərdi. Yəni, əlhamdülillah sözünü deyərdi. Həmçinin hər duasından qabaq Allaha həmd eləyərdi. Əlhamdülillah, yəni, deyərdi ki, Allahümme ləkəl həmdü, əntə qayyumu səmavati vəl ardu, o mənfihin, o ləkəl həmdü, həmdini təkrarlayardı. Və həmçinin təmcid, yəni, əlhamdü fil keyfi sənav. Həmd keyfiyyətdə olanda, keyfiyyətdə olanda. Olur nə? Təmcid, ucatmaq. Deyir ki, və ləkəl həmd, əntə qayyumu səmavati vəl ardu, o mənfihin. Deyir ki, sənə həmd olsun, sənsən yerlərin, göylərin qayyumu. Qayyum nə deməkdir? Allahu la ilahə illə huval həyyül qayyum. Yəni, hamımız bildiyimiz ayədir. Ayət-ül kursi. Allah, o Allahdır ki, la ilahə illə. Ondan başqa ibadətə layiq məbud yoxdur. Huval həyyül qayyum. O həydi, o əl-qayyumdur. Qayyum nə deməkdir? Özünü və məxluqatını idarə edən. Və fikir ver, ondan sonra deyir ki, la təxuzuhu sinətun və lənaun. Ondan sonra deyir, onu nə mürgü tutar, nə də yuxu. Demək istəyir ki, Allah Azzə və Cəllə. Demək istəyir ki, əgər bir saniyə yuxu tutarsa, hər şey məhv olar. Çünki qayyum Allahdır, saxlayan Allahdır. Hər şey idarədədir, hər şey dövrdədir. Bir an yuxu tutarsa, bir an, hər şey məhv olar. Yerləri, göyləri saxlayan Allahdır. Deyir ki, bir ayda deyir ki, göyü yerə çırpılmasın deyə saxlayan Allahdır. Təsəvvürlə, bir an mürgü tutarsa, o boyda gör, 7 qat göy üzərimizə çırpılar. Məhv olarıq. Amma Allah təala bir, yəni demək istəyir ki, Allahın yaratdığında, Allahın idarəçiliyində zərrə qədər olsun nə yoxdur? Naqislik yoxdur. Ona görə həmd məqamı uca məqamlardandır. Yəni birinci hansı ki, yəni dedik ki, hər qul həmdidən olmur. Və ikinci məqam qulluq məqamıdır. O budi, hansı ki, məxluqat ona görə yarandı. O məxləqdül cinnə və insə illə liyabudun. İnsanları, biz insanlar və cinləri bizə ibadət üçün yaratmışıq, yalnız. İnsanın məqsədi ibadətdir. Ona görə bax, əgər hansı məsələdə ibadətdən çıxırsansa, bil ki, qayədən çıxmışsan. Allahın qoyduğu qayəyə yox, başqa qayəyə əməl edirsən, başqa qayəyə xidmət edirsən. Yəni, insanın ubudiyyəsi bu ilə seçilir. Hər məsələlərdə, hər almaqda, verməkdə, ticarətivdə, qardaşlarla müamilədə, ana-ata ilə müamilədə, hər şeydə, övladları tərbiyədə, zövcə ilə münasibətdə, hər şeydə. Bax, Allah səndən nəyi tələb eləyir? Sən bundan çıxmısansa, o budiyyədən çıxmasan. Sən bunu daima gözünün qabağına gətirsən, sən görəcəksən ki, səndən təqsirkar qulu yoxdur. Səndən günahkar qulu yoxdur və heç kimi qınamayacaqsın. Başlayacaqsan ancaq özünlə məşğul olma. Səhərdən axşama qədər bax, Allahın tələb etdiyi şeylərdən nəyə əməl edirsən? Allah qorusun, nəinki tələb, hətta bizi yayınırıq, günahlara, haramlara düşürük. Allah bizi bağışlasın.
Yani ibadet nedir? Kulluk məqamı ibadetle bilinir. İbadet, Şeyhülislam İbn Teymiyyə rahimehullah deyir ki, İsmun camiyun li kulli ma yuhibbuhullah ve yerdah minel aqvali vel efal zahiri vel batini. Allah'ın sevib razı kaldığı, yani her zahiri ve batini əməllər. Yani bu ibadetin yani neydi? Daha bitidir. Yani ki, sen bununla bilebilirsen ki, ne ibadetdir? Ona göre ibadet necə bilinir Kur'an-ı Kerim'de? Ve bazen görürsen ki, eşitirsen, bazıları ki, mənim valideynlerim ibadet eləmir. Bu çok təhlükəli sözdür. Yani eşitirik kardeşlerden veya kimler deyim, mənim valideynlerim ibadet eləmir. İbadet tek namaz deyik, ibadet tek oruc deyik, tek həc deyik, tek ümrə deyik, tek zekat deyik ibadet. Allah'ın sevib razı kaldığı her əməl nədir? Elhamdülillah nədir? İbadetdir. Zikirlər nədir? İbadetdir. Qurban kəsmək nədir? İbadetdir. Nəzir demək hətta nədir? İbadetdir. Allah səni onunla yükləməsə belə. Yəni o nədir? İbadetdir. Çünki Allah təala onu edənləri tərifləyib. Yaxşı, ibadet necə bilinir? Əgər Allah bir şey əmr edibsə, o ibadetdir. Əgər bir şey qadağan eləyibsə, ondan çəkinmək nədir? Yenə ibadet. Boyaq dedik nədir? Ət-tərk, ət-tərku fi'l. Tərk eləmək nədir? Feildir, ibadetdir. Üçüncü, əgər Allah bir şeyi sevdiyini bildiribsə nədir? İbadətdir. Yəni ibadət belə bilinir. Əgər Allah bir şeyi sevibsə, razı qalıbsa, onu əmr edibsə, onu qadağan edibsə, ondan çəkinmək də nədir? İbadətdir. Və həmçün üçüncü məqam hidayət məqamıdır. Hidayət. Hidayət məqamı, hidayət iki növdür. Birincisi hidayətül irşad vəl bəyan, ikincisi hidayətü tövfiq. İrşad bəyan hidayəti hamı eləyə bilər. Yəni bildiyini çatdırmağa. Biz bu inanda ne eləmişik? Mükəlləf olmuşuq. Bax, qardaşlar, Allah Azzə və Cəllə bizi namaz qılmağı əmr etdiyi kimi dəvət etməyi də əmr eləyib. Çox qardaşlar bu məsələni hələ başa düşmüyüb. Yəni ki, Allah bizə əmr eləyib ki, dəvət elə. Səndə olan elmin miqdarı qədər, səndə olan ədəbin miqdarı qədər, imanın miqdarı qədər mütləq dəvət eləməlisən. Əgər eləmirsənsə, sanki sən namaz qılmırsan. Yəni sanki sən namaz, necə Allah sənə əmr eləyib, namazı yerinə yetirmirsən. Bu əmrdir də Allahdan. Dəvət də əmrdir. Dəvəti fikirləşməlisən, dəvət üçün nəsə eləməlisən. Əgər nəsə eləmirsənsə, sən Allahın böyük xeyirdən məhrum olan bir qulusan. Çünki rusulən mübəşşirin və munzirin ləəllə yəkunə linnəs aləllahi hüccətun bə'də rusul. Rasulların qayəsi, yəni rasulların gəlmə məqsədi insanları müjdələmək və qorxutmaq idi. Və sən də həmin qayədən qıraqdasan. Və sonra da elə bilirsən ki, sən xeyir üzərindəsən. Zənn edirsən ki, sən xeyir üzərindəsən. Yox, vallah. Əgər insan o işlərdə, dəvət işində insanın nəsə payı yoxdursa, əməyi yoxdursa, böyük problemdədir insan. Qul həzih səbili, ədu ilallah, alə basirətin, ənə və məni təbəni. De ki, bu mənim yolumdur. Allah Rasulü sallallahu aleyhi ve sellem yolu budur. Allahın yolu budur. Kim? Biz elm üzərində Allaha dəvət edirik, mən və mənə tabi olanlar beləyik. Deməli, sən dəvət edənlərdən deyilsənsə, sən kimlərdən sayılırsan? Peyğəmbər sallallahu aleyhi ve sellem tabiçilərində olanlardan sayılmırsan. Vəli asr, innəl insan ləfi xusur. İlələzinə əmən və amilu salihət və təvasa bil haqq və təvasa bil sabr. And olsun əsr çağına ki, insan ziyan içindir. Bax, ziyan. Kimlərdən başqa? 4 sinifdən başqa. İlm, əməl, dəvət. Dəvət yoxsa demək haradasan? Ziyan içindəsən. 100 dəfə oxuyuruq bu ayələri. Əməl eləmək, dəvət üçün. Şərt deyil çıxıb YouTube-da danışasan. Şərt deyil çıxıb haradasa, yəni elmdən nəsə danışasan. Yox, dəvət əxlaqdır. Dəvət qonşu ilə gözəl münasibət eləməkdir. Dəvət insanların qəlblərini özünə çəkmir. Dəvət üçün bəzən güclü elmə ehtiyac olmur. Düzdür, dəvət özü bir fikdir. Görürsən ki, qardaşlar dəvət eləyəm deyib, neynə fəsad eləyirlər. Amma gözəl əxlaq, elmin yoxsa gözəl əxlaqla dəvət elə insanlar. Vallahi ən çox təsirləyən şey nədir? Gözəl əxlaq. Ona görə ən böyük ibadətlərdən biri dəvətdir. Və ən fəzilətli ibadətlərdən biri nədir? Dəvətdir. Yəni, Allah məxluqatı elm üçün yaradıb, ibadət üçün yaradıb. Bu ibadət də dəvətsiz insandan insana keçmir. Mütləq dəvət olunmalıdır ki, insanlar neynəsin? Bunu qəbul eləsin. Keyfiyyət təqiyyəm, əllə yədir iməyət təqiyyəm. Necə Allahdan qorxsun ki, bilmir ki, Allahdan necə qorxmaq lazım? Necə ibadət eləmək lazım? Necə zikir eləmək lazım? Necə dua eləmək lazımdır? İnan ki, olub görmüşəm insan namaz qılır, heç düzgün namaz qılmır. Amma namaz qılır, ha. Yəni, rükü eləyir, səcdə eləyir, Fatihəni oxuyur, Sübhəni Rabbiyəl-Azim, Sübhəni Rabbiyəl-Ələ. Amma rükətləri düz eləmir.
Necə gəldi eləyir, amma namaz qılır. Dəvət lazım elə insana ki, dəvət neyləsin, dəvət sayəsində, elm sayəsində düzgün sünnəyə uyğun əməl eləsin. Və dördüncü məqam da odur ki, neymət məqamıdır. Bu neymət məqamı yalnız elmlə əldə olunur. Bu da peyğəmbərlərin olduğu məqamdır. Ulaikə məəlləzinə əmrəllahu aleyhim. Min nəbiyyinə və siddiqinə və şühədə və salihin və həsunə ulaikə rafiqa. Çünki onlar Allahın nimət verdiyi kəslərlə bir yerdə olacaqlar. Kimlərlə? Peyğəmbərlərlə, siddiqlərlə, şəhidlərlə və salihlərlə. Və nə gözəl dostlar da onlardır. Kim ki elm tələb eləyir, onların yolundadır. Və hətta şəhidlər gəlir orada, salihlər gəlir. Fikir verin, insan, hətta şəhidlər alimlərin vərəqlərindədirlər. Amma alimlər şəhidlərin qılınclarında deyirlər. Nəyə görə? Nə deməkdir bu? Çünki İslamda məqsəd döyüş deyil, qılınc deyil. İslamda məqsəd insanların dəvəti qəbul etməsidir. Bu da elmlə olur. Ona görə cihad iki növdür. Cihad, sinən, cihad isən. Qılınc cihadı, bir də qələm cihadı. Qələm cihadı məqsəddir, məqsəd. Hansı ki, qılınc cihadı ilə o məqsədə çatırlar. Amma qılınc məqsəd deyil. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm Əli rədiyallahu anhın göndərəni deyir ki, sən deyir, yəni kafir olan, əhli kitab olan bir qövmün üzərinə gəlsən, bil ki, bir dəfə, bir müsəlman, bir kəsin sənin əlinə İslama gəlməsən üçün qırmızı dəvələrdən daha xeyirlidir. Məqsədi xatırladır. Deyir ki, yəni, sən bunu gedirsən, amma bu məqsəd deyil. Bu vasitədir. İnsanların hidayət olması vasitədir. Və bu məqam geniş məqamdır. Ona görə fikir versək Fatihə surəsinə. Fatihə surəsini sanki özündən sonra olan üç böyük surə izah eləyir. Misal üçün, Fatihə surəsində üç qism insandan danışılır. Hansı ki, onların biri nemət verilənlərdəndir. Obisi ikisi, birisi qəzəbə düşər olanlardan. Nəyə görə? Çünki bildilər, əməl etmədilər. Obisi də nəsranilər zəlalət yolunda olanlardan oldu. Nəyə görə? Çünki elmsiz əməl elədilər. Deməli, öyrənməmək problemdir. Öyrənib əməl etməmək nədir? Problemdir. İkisini cəm eləyən, elmdən əməli cəm eləyən kimlərdir? Nemət vermiş kəslər. Onlar da kimdir? Peyğəmbərlər, sıddıqlar, şəhidlər və salihlər. Və fikir ver Allah Taala, Yahudilər haqqında, hansı ki onlar qəzəbə düşər olanlardır, Bəqərə surəsində danışır. Bəqərə surəsi demək olar ki, başdan ayağa nədir? Əksər surələr onlardan danışır. Musa əleyhissalamla Bəni İsrailin qıssəsindən danışır. Mağdubu aleyhimləri izah eləyir. Onlar nə edirlər? Onlar haqqı qəbul eləmədilər. Allah Taala onlara bağışla deyin deyəndə ki, siz bağışlayın. Hətta deyəndə dedilər, hinta, yəni zarafat edirlər. Peyğəmbər sallallahu əleyhi və səlləmə istehza edirdilər. Özlərində olan söyüşləri ərəb dilində olan ləfizlərlə üst-üstə düşdüyü üçün peyğəmbərə istifadə edirdilər. Hansı ki, ərəb dilində o söyüş deyil idi. Ona görə ya eyhəllazinə əmənu la taqulu ra'ina və qulu zurna və vasma'u. Yəni o vaxt peyğəmbərə sallallahu əleyhi və səlləm dedilər ki, ya Rasulullah bizə fikir ver. Bu da ra'ina və zurna idi. O yahudilərin dilində söyüş idi. Bunlar gördü ki, iman gətirənlər bu sözləri deyir, gəlib Allah Rasulü sallallahu əleyhi və səlləmə söyüş məqsədi ilə o sözləri deyirdilər. Halbuki bilirdilər, həqiqi Allahın elçisidir. Və həmçün onlar insanların mallarını batil yolundan yiyənlər idi. Onlar bilirdilər, nəyə görə Muhammed sallallahu əleyhi və səlləmə, yəni onlar təmizə çıxartmadılar. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm olduğunu, Allahın Peyğəmbəri olduğunu yəni bilə-bilə gizlətdilər. Çünki onlara insanlar gəlirdilər, onlara mal verirdilər, pul verirdilər. Bunlar batil yolundan yemək üçün, həmin o şey davam eləsin deyə gizlətdilər. Halbuki dəqiq və dəqiq bilirdilər ki, Allah Rasulü sallallahu əleyhi və səlləmin hansı sifətləri var. Ona görə Bəqərə surəsində İmam Bəqəvi rəhiməllah deyir ki, Bəqərə surəsində olan hər haqqı gizlətmək yahudilərin Peyğəmbər sallallahu əleyhi və səlləmin sifətlərini gizlətmək qəsd olunur orada. Və həmçinin çoxlu ayələr, həmçinin onlar Allahdan döyüşə çıxmağa istəyirlər və sonra Allah onlara döyüşə çıxmağa əmr eləyəndə onlar çıxmadılar, yəni geri qayıtdılar və hətta bir-birlərini qırdılar. Yəni, həmin qövmdə olar. Allah təala deyir ki, bir-birlərinizi öldürməyin, bir-birlərinizi öz diyarınızdan çıxarmayın, amma çıxarırdılar. Yəni, onların fəsadı haqqında danışır Allah təala. Və sonra ikinci Əl-i İmran surəsi nəsranilərdən danışır. Qul ya əhləl kitabi təaləu ilə kəlimətin səvain beynənə beynəkum ələ nəbudə illəllah. Deyir ki, ey kitab əhli, gəlin sizlə bizim ikimizin arasında o bir kəlməyə, Allahdan qeyri heç kimə ibadət etməyək. Və lə yəttəxizə bağduna bağdan arbəbə. Bir-birimizi özümüzə rəb götürməyək. İsa da bizim kimi bir məxluqdur, götürmə rəb.
O da peyğəmbər idi, Allaha dəvətə gəlmişdi. Allaha çağırdı insanları. Və s. ayələr onlar haqqında yəni nazil olub. Və fikir ver, 3-cü Nisa surəsində Allah Azze və Cəllə nimət verməyən kəslərdən naşır. Deyir ki, Ulaika ma'allazina an'ama Allahu aleyhim minan nabiyyin və tisdiqin və şuhadə və salihin və hasuna ulaika rafiqə. Deyir ki, onlar yəni iman gətirib salih əməllər eləyənlər, onlar peyğəmbərlər, sıddıqlar, şəhidlərlə, salihlərlə bir yerdə olacaqlar və nə gözəl dostlardır onlardır. Allah təala istəyirəm ki, biz onlarla bərabər eləsin. Subhanakallahumma hamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və töbə ilayk.